Salam əziz və hörmətli izləyicilər. Hər kəsi xoş gördük. Hər kəsin günü uğurlu olsun inşallah. Buyurun baxın dəyərli izləyicilər. Gördüyünüz bu alaqara mal, yanı balalı mal satışa çıxıb. Mal sahibi dediyinə görə təzə doğub, altındakı bala dişidir. Gün ərzində 12 litr süd verir təmiz. Buyurun baxın dəyərli izləyicilər. Qiymətin 2700 manata deyir. Real alıcı olsa qiymətdə razılaşma olar. Yan aşağı yerdə var. Hər kəsdən xahiş edirəm. Real alıcılar əlaqə saxlasın. Gördüyünüz kimi ikinci qarına təzə doğub erkək balaylandı. Qiymətin 2700 manata deyir.